Herkese salam. Bugün ben size test toplusunda kimyanın ilk anlayışları mevzusunda olan testlerin saatini vereceğim. Birinci sual, distile ile ayrılma üsulları maddenin hansı xassələrinin müxtəlifliyinə əsaslanır? Bu sözsüz ki, qaynama temperaturu müxtəlifliyinə əsaslanır. Biz bilirik ki, məsəl üçün, spirtlə su distile üsulda ayrılır. Çünki spirt 78 Selsi dərəcədə qaynayır. Birinci orada spirt ayrılacaq. Daha sonra isə su ayrılacaq. Düzgün cavab olacaq burada D. İkinci sual, durultma ilə ayrılma üsulu maddələrin hansı xassələrin müxtəlifliyinə əsaslanır? Baxaq, qaynama temperaturu dedik distillədir. Absorpsiya olacaq xromatografiya. Magnetləşmə qabiliyyəti magnetinə təsir etmədi. Donma temperaturu deyil. Burada düzgün cavab D variantı. Sıxlıqlar müxtəlifliyinə əsaslanacaq. 3. Xromatografiya ilə ayrılma üsulu maddələrin hansı xassələrin müxtəlifliyinə əsaslanır? Bir haqqı qeyd etdiyim kimi, xromatografiya üsulu absorpsiya qabiliyyəti, yəni uduculuq qabiliyyətinə əsaslanır. 4. Hansı kimyəvi işarə bəsit maddəni göstərir? Deməli, bəsit maddə kimi, məsələn, hidrogen elementdir, bəsit maddə kimi o H2, yəni hidrogen qaz, brom 2, xlor 2, azot 2, amma neon təsirsiz qazdır. Biz bilirik ki, 8-ci qrupda yerləşən neondur, argondur, kriptondur, ksenondur və s. kimi təsirsiz qazlar həm element kimi, həm də bəsit maddə kimi, yəni bir atomlu qazlardır. Düzgün cavab 4-də Y. Hansı kimyəvi işarə bəsit maddəni göstərir? Yenə də eyni zamanda eləsini tapmalıyıq ki, o həm element kimi, həm də bəsit maddə kimi, yəni indeksinin 2 olmasın. Florda flor 2 var, xlor 2 var, yod 2, N2, amma argon da yenə təsirsiz qazdır. Düzgün cavab C variantı. Bəsit maddələrini göstərin. Burada bəsit maddə odur ki, yəni bir dənə elementdən ibarət olsun. Məsələn, B variantına fikir verin. Məsələn, H2O su var, həm hidrogen, həm oksigen. B variantı çıxdı. Daha sonra C-də də H-klor var, Y-də də H-klor var, D-də də su var, H-klor. A variantı bəsit maddədir. 7-ci mürəkkəb maddəni göstərin. Yenə də indi əksini götürəcəyik. 1-ci amonyak, nitratur su 1-3 olacaq. Düzgün cavab C variantı. Bəsit maddəni göstərin. Yenə də 1-4 olacaq. Yenə təkrar suallarda. Nəcib qazı göstərin. Bayaq dediyim kimi 8-ci qrupda yerləşən qazlar, təsirsiz qazlar, nəcib qazlar, yəni adlanır. Yəni hər ikisi eyni addır, yəni neon, argon. 9-da B, 10-da da D olacaq. Hansı element 2 atomlu bəsit maddə əmələ gətirir? Bayaq dediyimiz kimi, məsələn, hidrogen məsələn, əmələ gətirir. Oksigen O2 əmələ gətirir. Amma dəmir 2, yəni belə bir şey biz görməmişik. Düzdür, nəyinsə tərkibində ola bilər, amma belə tək halda dəmir 2 olmur. Helium dirik təsirsiz qaz olmaz. Karbon 2 belə bir şey olmur. Amma azot, azot 2, yəni bəsit maddə kimi indeks 2 atomlu bəsit maddədir. Daha sonra 12-yə keçək. Hansı element 2 atomlu bəsit maddə əmələ gətirmir? Oksigen gətirir, azotdur, xlor 2-dir, hidrogen 2, H2 yazmaq olur, amma silisium 2 yazmaq olmur. D variantı, 13-də metalı göstərin. Sözsüz ki, bu Y variantı dəmir olacaq. 14-də qeyri metalı göstərək. Sözsüz ki, bu Y variantı yenə oksigen olacaq. 5. Dəmirlə kütlədən ibarət qarışıqdan dəmiri necə ayırmaq olar? Əlbəttə ki, maqnetin köməyi ilə 15-də C. 16. Şəkər, su qarışığı, şəkər necə ayırmaq olar? Bu, baxaq görək, buxarlandırma üsulu, bəli, 16-da B olacaq. 17. Hansı halda hidrogen bəsit maddə kimi deyil, kimyəvi element kimidir? Kimyəvi element var, bir də bəsit maddə var. Məsələn, hidrogen bəsit maddə kimi H2 olur. Yəni, öz fiziki xassələrini saxlayır. Amma kimyəvi element kimi öz fiziki xassələrini saxlamır. Tutaq ki, H2O, su. Biz orada danışanda hidrogenin mi fiziki xassəsini danışır, yoxsa suyun? Əlbəttə ki, suyun. Hidrogen orada heç bir, sadəcə suyun əmələ gəlməsində iştirak edir. Hidrogen və oksigen. Yəni, hidrogen bəsit maddə kimi olanda onun fiziki xassəsini dəyişmək onun haqqında danışılır. Amma kimyəvi element kimi olanda o hansısa maddənin tərkibində olar. Baxaq, hidrogen ən yüngül qazdır. Bu, hidrogenin fiziki xassəsidir. Deməli, burada bəsit maddə kimidir. Bu da deyili soruşur bizdən. Yəni, A variantında görürsün, fiziki xassəsizsə, deməli, orada bəsit maddədən söhbət gedir. Fiziki xassə deyilməni nəzərdə tuturuq.
Məsələn, tutaq ki, hidrogendən söhbət gedirsə, deyirik ki, iyisizdir, rəngsizdir, hidrogen yüngül qazdır, məsələn, nisbatın filan. Yəni, bunun haqqında danışılırsa, bu olacaq bəsit maddə kimi. Hidrogen suyun tərkibinə daxildir. Baxın, bəyən bu onun fiziki xassəsidir mi? Xeyr. Deməli, burada elə B variantı, kimyəvi element kimi. C variantına baxaq. Hidrogen oksigenlə reaksiya girir. Hidrogen bir bəsit maddə kimi, yəni heç nəyin tərkibində olmayan, sadə hidrogen suyu ilə oksigen bərabər tutaq ki, aşıq belə. Hidrogen reduksiya edicidir, bəli, bu da onun, yəni ki, burada düzgün cavab B variantıdır. Yəni, burada da o bəsit maddə kimi çıxış edir D variantını. Y variantı, 2 həcəm hidrogen, 1 həcəm oksigen, guruldayıcı qaz əmələ gətirir. Bu da olacaq Y variantında da, yəni eyni zamanda bəsit maddə olacaq. Düzgün cavab B variantı oldu. Element kimi iştirak etdi. 18 eyni tipdir. Bunu sizə həvalə edirəm, özünüz yazarsınız. 19. Hansı sırada çox atomlu bəsit maddələr əmələ gətirən element göstərilmişdir? Çox atomlu bəsit maddələr əmələ gətirən element göstərilmişdir. Baxaq görək. Helium mən bayaq qeyd etdiyim kimi bu təsirsiz qazdır. Təsirsiz qazlar yəni bir atomlu olur. Yəni helium 2, neon 2 belə şey yox, olmur. A variantında helium var, Y variantında helium var, B variantında argon var, D variantında neon var. Bunlar hamısı təsirsiz qazlardır. Onun üçün düzgün cavab C variantı. Kükürt S8, fosforda P4. Yəni şəklində olur. 2, 20, yalnız qeyri-üzü maddələrin ibarət sıranı seçin. Üzü və qeyri-üzü, üzü mən də yəni qeyd etmişdik ki, nəzəriyyəni keçəndə ki, karbon və hidrogendən ibarət olur, oksigen ola da bilər, olmaya da bilər, azot eyni zamanda ola da bilər, olmaya da bilər. Əsasən, karbon və hidrogen mütləq şəkildə olmalıdır. Məsələn, yəni bu olsa üzü maddədir. Baxıram ki, A variantında qeyri-üzüdür, B variantında olacaq üzü maddədir. A variantının üzvü maddədir, daha da olsa üzr istəyirəm. B variantında isə qeyri-üzvü olacaq. C variantında da eyni zamanda üzvü, qeyri-üzvü qarışıb. D variantında yalnız üzvüdür. D variantında Y-də də üzvü də var, qeyri-üzvü. Düzgün cavab olacaq B variantı. 21-ci sualı sizə həvalə edirəm. Eyni tipdə özünüz yazarsınız. Hansı sırada bir atomlu bəsit maddələr əmələ gətirən elementlər göstərilmişdir? Bir atomlu bəsit maddə əmələ gətirən, bayaq qeyd etdiyim kimi, bu təsirsiz qazlar ola bilər və yaxud da metallar ola bilər. Baxaq, məsələn, oksigen bir atomlu əmələ gətirir. O2, çox atomlu sayılır o da. Məsələn, oksigen C-də də var, Y-də azot var, azot N2 var, D-də azot var. Amma B-dəki argon, helium təsirsiz qazlardır, bunlar bir atomlu olur həmişə. 3 eyni cinsli qarışıq göstərin. Eyni cinsli qarışıq odur ki, biz onu nə gözlə, nə də mikroskop altında görə bilmirik. Məsələn, kükürtlə su, kükürt bərk haldadır. Suya qatışdırsaq, yəni o aydın şəkildə görüb, bu müxtəlif cinslidir. Dəmirlə qum müxtəlif cinslidir. Natrium hidroksidlə su, baxaq görək burada, bunu saxlayaq. Sonra, baxaq görək Y variantında qumla xörək tuzu, əlbəttə ki, bu müxtəlif cinslidir. Benzinlə su müxtəlif cinslidir. Bəli, doğru cavab bizdə olacaq. B variantı natrium hidroksid ilə su, suda həll olan əsasdır. Biz bilirik ki, sizə öyrətmişdim o qaynağı. Litium, natrium, kalium, amoniumdur, stronsium, barium, bunların hidroksidləri, yəni natrium OH, kalsium OH, kalium OH, barium OH, yəni bunlar suda həll olan əsaslardır. Bunlar da su ilə bir cinsli qarışıq, eyni cinsli, bir cinsli və ya da homogen, yəni bunlar hamısı eyni cinsli deməkdir, qarışıq əmələ gətirir. Y variantı eyni cinsli qarışığı göstərin. Bu da etil spirtinin su olacaq. Y variantı 25-ə baxaq. Bəsit maddələr verilmişdir. Bu maddələrin tərkibində neçə kimyəvi element var? Du da elə karbon deməkdir. Ozon O3-dür. Qrafit də elə karbonun alotropik şəkil dəyişməsidir. Oksigen də ozon O3, ozon oksigen alotropik şəkil dəyişməsi, deməli, duda ilə qrafit 1 oldu, 1 element, ozonla oksigen də 2 element, qırmızı fosforda 3 element, burada 25-də düzgün cavab olacaq D variantı. 26-ya baxaq, xörək tuzu və çay qumu qarşı bir-birinə necə ayırmaq olar? 26-ya baxaq,
Xörək tozu suyu D variantı daha düzgün gəlir. Əvvəlcə suyu qatışdırarıq. Xörək tozu suda həll olacaq, amma qum qalacaq. Sonra qumu süzəcəm, qumu ayıracağıq. İndi xörək tuzundan sudan ayırmaq lazım. Bunun üçün sonra buxarlandıracağıq. Olacaq 26 D variantı. Hansı ifadənin mənası yoxdur? Əlbəttə hava molekulu. Yəni belə bir şey biz eşitməmişik. Hava molekulu yoxdur. 27 D variantı. 28 hansı ifadənin mənası yoxdur? Hava, yəni mənası var. Artıq burada mənası. Baxırıq, əlbəttə bu qlukoza molekulu. Qlukozanın biz formulunu yazırıq və onda molekulu var. 29-a baxaq. Müxtəlif cinsli qarışıq, emulsiya, həqiqi məhlul bir cinsli qarışıq. Deməli, qarşı olan ifadəni seçin. Natri muhaşın suda məhlulu. Mən bayaq qeyd etdim ki, bu suda həll olan əsasdır. Eyni cinslidir, yəni onu biz gözlə görə bilmirik. Deməli, iki müxtəlif cinsli səhvdir. Emulsiya səhvdir. O emulsiya ola bilməz. Həqiqi məhlul, bir cinsli məhlul. 1-4 olacaq D variantı. Burada da H-xlorun suda məhlulu, bu da eyni zamanda, yəni suda həll olandı, yəni eyni cinslidir, gözlə görmək olmur. Müxtəlif cinsli suspensiya, yəni 1-2 yanlışdır, düzgün cavab 3-4 olacaq E variantı. 31-ə baxaq. Adi şəraitdə qaz halında 2 atomlu bəsit maddələr əmələ gətirən elementləri göstərəm. Deməli, həm qaz halında olmalıdır, həm də 2 atomlu bəsit maddə olmalıdır. Bayaq qeyd etdiyim kimi, təsirsiz qazlar və yaxud nəcib qazlar, bəli, onlar da qazdır. Sadəcə olaraq, onlar 1 atomludur. Yəni, biz harda helium, neon, baxaq görək. Məsələn, A variantında helium görürük, onu çıxardırıq. Baxaq, təsirsiz qaz digər variantlarda yoxdur. 2 atomlu bəsit maddə qazlandı. Baxın, B variantında kükürdə baxın. Kükürd bərk haldadır. Bəli, çox atomludur. Özdəki S8 yazılır. Yəni, o bizə fikir verir, adi şəraitdə qaz halında olan maddə lazım. Yəni, burada 31-də B variantı kükürdə görə çıxartdım. D variantını karbon biz bilir ki, bərk haldadır. D variantını çıxartdım. Hə, baxaq görək, sonra azot, xlor, C variantı doğru olacaq. C. Biz bilirik ki, E variantını bəs nəyə görə çıxartdım? Çünki, bəli, flor qaz halındadır. Biz halogenləri keçin demişdik ki, ümumiyyətlə, gələcək dərsdən daha doğrusu keçəcəyik ki, flor, xlor, brom, yod istiqamətində halogenlərdə florla xlor qaz halındadır. Brom, maye, yod da bərk halındadır. Yəni, brom burada maye halındadır, qaz halında deyil. Düzgün cavab burada C oldu. 31, 32. Adi şəraitdə qaz halında olan bir atomlu. Baxın, bayaqdan neçə dəfə qeyd etmişik ki, qaz halında olan bir atomlu söhbət təsirsiz qazlardan gedir. Bu, helium, neon, argon ola bilər. Yəni, burada E variantı olacaq. O, 3. Çox atomlu bəsit maddələr əmələ gətirən elementləri göstərək. Deməli, argon, neon, təsirsiz qazlar çox atomlu ola bilməz. Yəni, neon 2, argon 2 ola bilməz. Onun üçün, B-də görürük argon, D-də neon, A-da helium, C-də helium. Düzgün cavab, burada E variantı olacaq, o süçdə kükürt fosfor olacaq, 34. Müxtəlif cinsli qarışıqları göstərin, yəni hansı ki biz onun gözdən görə biləcəyik. Müxtəlif cinsli qarışıqlara baxaq. Xörək tuzu su eyni cinsli, şəkər su eyni cinsli, kükürt su, təbaşir su 2-4 olacaq A variantı. 35. Eyni cinsli qarışıqı göstərin, hansı ki gözlə görə bilmirik, nə də mikroskopla görə bilmirik. Baxaq, birlə çə fikir verək, baxaq, 35-i. Bax, neftlə su, biz demişik ki, neft su, əlbəttə ki, bu müxtəlif cinslidir. Yəni, ikini çıxartdıq 35-də. Sonra baxaq, qum su, sözsüz ki, yəni biz onun suda həll olmur, görürük gözlə. Baxaq, qlukoza, xörək tuzu su, buxarlanma üsulunun aylığı, yəni bu olacaq. Bir də bir qlukoza su, düzgün cavab D variantı olacaq 35-də. Qarışıqları göstərin, yəni hansı ki, gəlin belə yadda saxlayaq ki, qarışıq odur ki, yəni biz onun formunu yaza bilmirik. Yəni tutaq ki, benzin, benzinin biz formulunu yaza bilərikmi? Benzinin formulunu yaza bilmirik. Deməli, o nə olacaq qarışıq? Hava. Havanın formulu varmı? Yox. Deməli, 2-3 burada qarışıq olacaq, düzgün cavab B variantı. Amma şəkər, yəni qlukoza, şəkər, yəni bunun formulu var. İnşallah gələcək dərslərdə keçəcək. O CD-yə baxaq, saf maddəni göstərin. Saf maddə odur ki, yəni onun
qarışıq tərkibində bir neçə qarışıq olur. Safsə, yəni onun tərkibində heç nə olmur, safdır. Məsələn, oksigen, benzin qarışıqdır. Bayaq dediyimiz kimi benzin qarışıqdır, yəni ola bilməz. Sirkə turşusu, bəli, formulunu yaza bilirik. Deməli, o olacaq saf maddə, 1-3 olacaq B variantı. Bəsit maddələri göstərin. Bəsit maddə, yəni baxaq görək. Bax, xörək duzu, yəni indi onun siz ola bizim formunu yaza bilmirsiniz. Natrium xlorid, o bəsit deyil, mürəkkəbdir. Bax, glukozanın özü mürəkkəbdir. C6H12O6, yəni bu mürəkkəbdir. Pirit dəmir eski, bu da mürəkkəbdir. Karbon qazı CO2, yəni bu da CO2-da, o da mürəkkəbdir. Baxın Y variantını. Ozon O3 kimi yazılır, civədir, almazdır. Bunlar hamısı bəsit maddələrdir. Olacaq Y variantı 39, hansı elementlər metallara aiddir? Metallara baxaq. Baxın, kükürt A variantını, bu qeyri metaldır. Sonra mən nə görəm burada? Baxın, B variantı silisium qeyri metaldır. C-də azot qeyri metaldır. Y-də oksigendir, hidrogenik qeyri metaldır. Amma D variantını metaldır. Baryum, beryum, mangan. Bunlar hamısı metallı D variantı. 40 hansı elementə qeyri metaldır? Artıq qeyri metallara baxırıq. Baxın, mangan və yaxud yuxarıda metaldır. Onu variantdan çıxdıq. B variantı natrium metaldır. C variantında, baxaq görə, C variantında burada baryum bəyək yuxarıda qeyd etdi. Yaxı 39-da D-də görürsünüz, baryum metaldır. D variantına baxaq. Məsələn, onu saxlayaq. Y variantında, yəni biz qələvi torpaq metalının kalsium orada görürük. O da metal oldu. Düzgün cavab elə D variantı olacaq. Bəyək saxladığımız variantdır. 41. Etil spirtin su ilə qarışıq hansı üsulla? Əlbəttə bu distillə üsulu. Y variantı. Xörək duzunun su ilə qarışıq. Əlbəttə bu buxarlanmadır. Saf maddəni göstərin. Hava qarışıq var. Ozon. O3 yazılır. Bu da safdır. Havadır, dəmirdir. Daha doğrusu dəniz suyudur, poladdır, təbii qaz. Bunlar hamısı qarışıq. Düzdür. Demək olar, deyə bilərsə təbii qaz metandır. Xeyr, orada metandan başqa digər, yəni qaz qarışıqları da var. Yəni düzgün cavab C oldu. 44 suda həll olan mayələri məhluldan hansı üsulla? Suda həll olan maye, tutaq ki, gəlin fikirləşək, spirt. Su ilə qatışdırır. Hansı üsulla ayırıq? Əlbəttə ki, bu distillə üsul olacaq. Suda həll olan bərk maddələr. Həmin anda gəlin bir misal üçün, tez bir misal. Natrium, yəni xörək duzu, natrium xlor. Xörək duzu bərkdir, suda həll olur. Hansı üsulla ayırıq? Buxarlanma olacaq A variantı. Hansı element 8 atomlu bəsit maddə əmələ gətirir? Bayaq dediyim kimi, kükürt S8, fosforda P4. Baxın, 4 atomlu, 48 element bayaq dediyim. Deməli, 46-da 8 atomlu S8, yəni kükürt A variantı. 47, 3 atomlu ozon. Ozon. Burada baxırıq, ozon ümumiyyətlə yoxdur. Kükürtdür, yoddur. Hansı element 3 atomlu bəsit maddə əmələ gətirir? Oksigen olacaq da. Yəni, ozon yoxdursa, onun allotropik şəkli ozon olacaq. Oksigen, yəni 3 atomlu ozon əmələ gətirir. 48-də bayaq 4 atomlu dedik. Fosfordur bu, B variantı. Səhv maddəni göstərin, yəni qarışığı olmasın. Əlbəttə ki, bu azotdur. Qarışığı göstərin, çuğun. Çuğunun tərkibində metal, dəmir və s. qarışıqlar var. Hansı sırada yalnız qeyri metallar göstərilmişdir? Natrium metaldır, qələvidir. D variantında da natrium metalını görürəm, B variantında kalium metalını görürəm, C variantında kalsium metalını görürəm. Əlbəttə, düzgün cavab Y variantı, karbonun fosfor. 52 mürəkkəb maddəni göstərin. Mürəkkəb maddəni göstərək. Su, H2O yazılır, mürəkkəbdir. 53, üzüm maddəni göstərin. Üzüm maddə bayaq deyim ki, əsasən karbon və hidrogendən ibarət olur. Baxın, natrium xlor qeyri üzüdür. Saxaroz olacaq burada da. Düzgün cavab B variantı. Qeyri üzüm maddəni axır göstərək. Natrium karbonat. Su ilə müxtəlif cinsə qarşı qəmlə gətirir. Baxaq. Bu kirasın olacaq. Kirasın olacaq. 56-ya keçək. Su ilə incinsə qarışıq əmələ gətirir. Bu olacaq şəkər. Hansı element altropik şəkilləşməz yoxdur? Altropik şəkil dəyişməsi olan, mən sizə bir yol öyrədim. O, C, P, S, C. Yəni, O, Cipsi. Yəni, uşaqların yadda saxlamaq üçün oksigen,
C diyen yani karbon, P fosfor, S silisyum. Yani bunlar ya da saxlayırsınız ki allotropik şəkilləşməsi var. Məsələn fosforun adını çəkdim, karbon, oksigen, kükürt, amma hidrogen adını çəkmədim. Deməli oksigen, karbonun oldu, silisyum oldu, bunların allotropik şəkilləşməsi oldu. Hansı qeyri-metal adi şəraitdə maye halındadır? Dedim axı bayaq sizə ki, biz halogenləri keçəndə flor, xlor, brom, yod bu istiqamətdə xlor, flor, qaz, brom, maye, yod isə bərk haldadır. Yəni düzgün cavab B variantı olacaq. Hansı qeyri-metal adi şəraitdə bərk haldadır? Əlbəttə ki, baxaq görək. Xlorla flor, bayaq dedik qazdır, azot qazdır, brom, mayedir. Bir dənə fosfor qaldı, bərk haldadır. Xorək duzu və şəkərin oxşar xassələrini göstərin. Xorək duzu və şəkər suda həll olması, aqreqat halına görə hər ikisi bərkdir, rəngi hər ikisi ağ rəngdədir, yəni bu da eynidir, yəni oxşar cəhətlərdir. Belə çıxır ki, burada aqreqat halına görə 61-də B variantı olacaq. Baxın burada dadından başqa rəngi, suda həll olması. Yəni rəngi ikisi də ağdır, suda hər ikisi həll olur. Hər ikisi bərk haldadır, amma dadı isə fərqlidir. 62-yə baxaq, natrium xlor silisium 12. Birbirini necə ayırmaq olar? Yəni natrium xlor gələcəkdə keçəcək bu duzdur. Silisium 12 də qumun formuludur. Duzla qumu biz necə ayırarıq? Əvvəlcə su qatarıq. Üzəri buxarlandıraraq 62 B olacaq. Bu tip bəyək var idi. Kalium xlorla silisium 12 yenə də bu eyni testi. Kalium xlor da duzdur, silisium 12 də qumdur. Bunu özünüz yazın. 64 hansı ifadələr qeyri-metalların xarakterik fiziki xassələrinə aiddir? Qeyri-metalların deməli sili elektriki keçirmir. Yəni ki, məsələn ki, metal parıltısı olmur. Məsələn, qeyri-metallarda bu yoxdur. Xarakterik olanlar, yəni hansı ki qeyri-metallara aid olanlara baxacağıq. Məsələn, elektriki keçirmir, bəli, bu onlara aiddir. Amma istiliyi yaxşı keçirir, bu metallara xas olan cəhətdir. Kövrəkdir, bəli, kövrəkdirlər qeyri-metallar, amma metal parıltısı, xeyr, bu metallara aid olan bir şeydir, qeyri-metallara aid deyil. Hansı ifadə bəsit, deməli burada 64-də düzgün cavab C oldu. Hansı ifadə bəsit maddəyə aiddir? Bəsit maddə, bayaq dediyim kimi, bəsit maddə, yəni həmin maddənin fiziki xassəsindən danışılmalıdır. Oksigen havanın tərkibində. Baxaq, deməli oksigen havanın tərkibində, biz bilirik ki, oksigen havanın tərkibində, yəni bir tutaq ki, oksigen suyun tərkibində bir element kimidir. Amma havanın tərkibində axı oksigen bir bəsit maddə kimi çıxış edir. Yəni elə burada düzgün cavab A variantı olacaq. Mis kuporosun tərkibində nəyinsə maddənin tərkibindədir burada. Oksigen kükürt qazının SO2-nin tərkibində, yəni bu da olacaq, yəni oksigen burada olacaq bir element kimi. Yəni düzgün cavab burada olacaq A variantı. 66-ya baxaq. Hansı halda hidrogen bəsit maddə kimi deyil, kimyəvi element kimi. Element kimi yəni nəyinsə tərkibindədir. Bəsit maddə kimi yenə deyirəm, fiziki xassədən danışılandadır. Amoniakın tərkibinə daxil. Elə burada elə A variantı olacaq. Görürük ki, ən yüngül qazı, baxın bu hidrogen fiziki xassəsidir. Bu olacaq bəsit maddə kimi bu halda. Oksigenin reaksiya daxil, bəli. Bu olacaq onun kimyəvi xassəsidir. Bu da olacaq. Rəngsiz qazı bu da fizikidir. İki həcm hidrogen, bir həcm. Yəni bunlar hamısı olacaq onun fiziki və kimyəvi xassəsi. Onun üçün düzgün cavab A variantı olacaq. Yalnız bəsit maddələrdən ibarət olan cərgəni göstərin. Bəsit maddə deyəndə baxaq. Mürəkkəb olmasın. Qum, bayaq dediyim kimi, silisium O2-dir. Yəni burada A variantında qum var. Çıxartdıq. Baxaq görək. Soda mürəkkəb maddədir. Baxaq. Potaş, kalium ki, CO2, yəni bu da mürəkkəbdir. Pirit, dəmir eski, bu da mürəkkəbdir. Düzgün cavab D variantı. Ozon O3-dür. Qrafit karbondur. Yod da yod 2. 68. Kondensləşmə zamanı maddənin aqreqat halı dəyişir. Gəlin ümumiyyətlə baxaq, kondensasiya nə deməkdir? Bax, bunu bilsəz, bunu asanlıqda özünüz həll edəcəksiniz. Kondensasiya odur ki, tutaq ki, mən suyu buxarlandırıram.
bir müddətdən sonra buxar mayeyə keçir. Bu olacaq kondensasiya üsulu. Biz bunu məsələn qaynayan bir suyun üzərinə bir qapaq qoysaq, bir qazan üzərinə qapaq, su qaynayıb-qaynayıb orada soyuma baş verirsə, başlayacaq qazanın qapağını qaldıranda biz orada qazın necə maye su damcılarına çevrildiyini şahidə olarıq. Yəni burada düzgün cavab 68-də D variantı olacaq. 69 bari metod 4, 69-70 eyni tipdir. Elə izah edim. Deməli, yada saxlayın ki, bəli, bari metod 4 duzdur. Yəni, yaxud da 70-dəki gümüş xlor. Yəni, bunlar duzdur. Bu, danılmaz faktdır. Lakin, o demək deyil ki, bütün duzları biz görəcəyik. Deyəcəyik ki, gəlin biz bunu tutaq buxarlanma üsulu ilə ayıraq. Duzla su axı biz buxarlanma demişdik, deyə bilərsiniz. Ancaq bütün duzlar suda həll olmur. Çökündə halında olan duzlar da var. Ya da saxlayırsınız ki, bari metodur, gümüş olur. Yəni, bunlar çöküntülərdir. Biz duzlarda bunları keçəcəyik, amma yəni indi hal-hazırda ya da saxlayın ki, bunlar çöküntüdür. Və su ilə reaksiyası, bunu əlbəttə çöküntü olacaq. Onun üçün burada düzgün cavab 69-da B. Çöküntü halında suyun dibinə çökəcək, biz onu süzməyini ayıracaq. Və yaxud da 70-ə baxaq, orada da süzmə üsuludur. 71-ə baxaq, görürsünüz, orada görürük ki, ağ rəngdə bərk maddədir və bu bərk maddə buxarlanır. Buxarlanır. Bu, hansı ayrılma üsuludur? Yəni, buxarlanma üsulu deyil, bu hansıdır? Yəni, buxarlanma biz bilirik, xorək tuzundan üsuludur, o başqadır. Əlbəttə ki, bu bərkin buxara keçməsi sublimasiya olacaq, onun üçün A variantı olacaq burada. 72-yə desublimasiya əksinə olsa olardı. Distillə heç kondensasiya bəyat dediyimiz kimi buxarın mayeyə çevrilməsi buxarlanma da deyil. Növbəti suala baxı 72. Altropik şəkil dəyişmir. X maddəsi əmələ gətirir, amma Y əmələ gətirmir. Bəyat dediyim kimi altropik şəkil dəyişmir əmələ gətirən O, C, C. Yəni O, oksigen, C, karbon, P, fosfor, C, silisium. Yəni, bunlar altropik şəkilləşməyə gətirir. Amma digərlər elementlər əmələ gətirmir. Gəlin, baxaq. X əmələ gətirir. Deməli, xlorun adını mən çəkmədim. A variantına fikir verin, xlor var. Getdi. Çağıl variantı. B variantında alüminium var. X əmələ gətirəndir. Çıxartdıq. D variantında xrom görürüm. Mən xromun adını çəkməmişəm axı burada. Y-də xrom görürüm. Düzgün cavab C variantı. Fikir verin. Kükürt. Demişdik, bəli, kükürt, yəni ki, bəlkə halda olan kükürt, bir də plastik kükürt, elastik və plastik kükürt olur. Olacaq burada düzgün cavab bizdə, 72-də C variantı olacaq. 73-ə baxaq, 73-də eyni tipdir, bunu özünüz yazın. 74-də baxaq, elə bir aqregat halındadır, X ki, maye halındadır və müxtəlif cinslidir. X, Y-də bərk maddədir və ikisinin qarışdır, müxtəlif cinslidir. Gəlin, baxaq, görək bunu biz necə ayıra bilərik. Baxaq, gəlin, mən bir maye deyim, tutaq ki, su. Bərk maddədə və müxtəlifin qum. Su ilə qum biz bilik ki, ayrılma üsulu əlbəttə ki, süzmədir. 74-də düzgün cavab D variantı olacaq, 75-ə baxaq. Maye bərk eyni cinslidir, eyni cinsli. Gəlin, baxın, tutaq ki, mən natrium xlorla suyu düşünürəm. Natrium xlorla su eyni cinslidir. Bəli, onu mən buxarlanma üsulu C variantı. Adi şəraitdə uçucu olmayan, yəni ki, bu qaz olmasın. Baxaq. CO2 karbon qazıdır, qazdır. Üçü çıxartdıq buradan. Silisium O2, bəyax dedim ki, sizə bu qumdur. Qum necə uça bilər? Bu onun üçün uçmur, uçucu deyil. Natrium hidritlər də metal ümumiyyətlə tərkibində gördüyüsə bu uçucu deyil. 1-2 olacaq D variantı. Hansı ifadələr atom anlayışına aiddir? Atom, gəlin baxaq variantlara. Baxaq, atom maddənin kimyəvi yola bölünməyən ən kiçik hissəcik, bəli, bir doğrudur. İkiyə baxaq, atom maddənin tərkib xassələrinin özündə sağlayan ən kiçik hissəcik. Maddədən söhbət getmir burada, yəni bu səhvdir. Atom müsbət yük nüvədən mənfi yüklü elektron ibarət, bəli, bu da doğrudur. 1-3 olacaq, D variantı. 78, molekul anlayışı. Bölünməyən hissəsidir, baxın, bu yanlış ifadədir, yəni ki, molekul deyil, atom bölünməyən hissədir. Sonra baxaq, molekul maddənin tərkib xassəsinin özünə sağlayan ən kiçik hissəcikdir. Yəni, bu doğrudur. Molekul müsbət yüklü nüvədən və mənfi bu atoma aiddir. Yalnız iki D variantı, 79-a baxaq.
A maddəsini su ilə qarşını distil etməklə, B maddəsini su ilə qarşını isə süzməklə ayırmaq olur. Deməli, A maddəsini su ilə distil etmək. Deməli, A maddəsi spirtdir. Distilləyirsən. B maddəsi su ilə qarşı süzməklə. Tutaq ki, B maddəsi də qum olacaq. A spirtdir, B də qumdur. A, etil spirtdir. Bax, 1-ə, A-ya 1 yazacaq. Sirkə turşusunda həmçinin o suda həll olur və onu da eyni zamanda distilləyirsən ayrılır. 1-4 olacaq A-ya. 2-3 də olacaq. 79-da düzgün cavab E variantı olacaq. Keçək növbəti 80-ci suallara. 80-ci sualda növbəti videoda izah edəcəm 80-ci sualı da. Bu qədər. Növbəti videolarımızı izləyin.